Gətirirdi. Desələr, hardaymış? Pulu hardan alıb? Nə deyil? Abi, nə istəyirsən de. Denən əvvəl Frəngistanda ol. Hay? Sonra? Sonra gedib Tiflisə. Atası denən. Şah Abbasa xanəndəlik eləyir. Hə? Ya rəman, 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 qorxuram, qorxuram, inanmasınlar. Əgər desən ki, çoxlu pul gətirir, hamısından az bax. Pulun adı özündən dağırdı. Cəmaatın dilinə nə cür düşdün, elə də gedirsən. Pulun adı özündən dağırdı. Cəmaatın dilinə nə cür düşdün, elə də gedirsən. Hə? Borçlu çoxdur kənddə. Çoxdur. Kəndin yazı vergini mənə bilmirlər. Elə bircə himə bəndilər ki, ayağına düşələr. Abı, abı, abı. Qalx. Ona görə deyirəm, əsil vaxt indidir. Hə? 5-6-sına borca pul bıraxsan? Qul olacaq, əlimin altında. Hə? Səni də. Səni də dediyim kimi, kəndin ki çoxası oldun. Vergi yığan eləyəcəm səni. Ev dikdirəcəm sənə. Abı. Arvad alacağım sən abı. Ay. Qazı neynir abı, qazı. Nədir? Qazı neynir, qazı. Qazı toy hazırlaşır. Nə toy? Sarıcanın hazırlığına. Sarıcanın yox, yox, yox. Ay Allah, atası ilə qardaşı. Atası ilə qardaşı çoxdan hazırlar, amma qız hələ hə demir. Hə? Hə demir də hələ. Abı. Abı. Əgər sən desən ki, Əhmədi gördüm, gəlir. Hə. Hə. Özü də çoxlu pul gətirir. Qız qazıdan həsini geri götürəcək. Hə? Hə? Özə deyirəm, Əhməd damağını oxumur. Əhməd! Abi! Ey özündən bir xəbər qafil oyan. Mahnı oxumaq lazım olduğunu mən səndən yaxşı bilirəm. Bura gəl. Abı!
Ey! Apu! Əsas puldur. İnansalar ki, pullanmışam, nə desən yerinə çıxır. Dedilər ki, qızıl tapıb. O qədər dedilər ki, götürdülər, vəzifə verdilər. Kəndin çoxası oldu. Sən çalış ki, qaranlıqda gəlməyəsən. Niyə? Gündüz qəlb yüzünü görsünlər. Gedin. Get. Gedin. Get. Getdi mi? O qədər borcları var ki,
Borcun qorxusundan heç biri qayıdıb gəlmək. Nə atası, nə də ki oğlu. Bir qarın çörəyə elə oxuya oxuya yollar da öləcəklər. Siz də deyirsiniz ona qız. Ay yox, yox, yox. Çoxlu pul gəlir. Pulu da deyirlər, eşşəyə yükləyiblər, eşşəylə gəlir. Sizin ağlınızı kəstiriblər. Gəlir. Yetim əlində qoğal. Pul hardan onda? Qasim. Sarıcanı verdi qazıya. Verib deyəsən. Vay atonna, nə kim görür? Ham! Kim? Görən olur. Kim? Haya, deyirlər ki, hələ faytonu da var. Sən öl bu cəmaatdan nə desən çıxar, Mənə bax, Mənə bax, ay pəri! Nə deyir az bu cəmaat? Oğlum mu gəlir? Ərin mi? Mənə bax, bu sarsan hansı gərək? Allah Allah! Ey, gəlməklər yaxşı! Bax! Bax, musiqidən başımız çıxmır ilə oxuyur. Oxuyur da. Valla, rəqsdən anlayışımız yoxdur, elə oynuyur. Oynuyuruq. Çaya çatmamış çırmanırıq. Valla, billa. Acıydıq, toxuyduq, hər nə idi da. Oxuyurdular, kef eliydi. Gəlmələr yaxşı. Sən bilərsən, yadını düşər. Atasının bir mahnısı var idi. Var idi, var idi. Necə oxuyurdu? Belə. Nə verəcək? Ay, sənəm, sənəm, can sənəm, sənəm. Ay, sənəm, sənəm, çərzində dırda, dinləyən nənə. Ay, sənəm, sənəm, ay, sənəm. Oy, dur. Ay, yox, yox. O dur, o dur. Nə danışlıydı? Şimdi belə deyirdi ki, kiminsə feilinə bax, belə bir şeydi. Yox, belə, yox. Elə demirdi, elə demirdi. Nəsə, həzər elə demirdi. Həzər elə, həzər elə. Yox, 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 yox. Deyirdi ki, dünya yaşanasıdır. Belə, kiminsə feilinə... Dayan, dayan. Belə, belə bir şeydi. Necə idi ərimin mahnısı? Hansı? O toyunuzda da oxudu ya. Elə oxudu. Çox, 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 çox umuyum. Şansıydı da, bayaqdan tapıb oxuyanları. Dünya duracaq yer deyil, can səfər eylə, səfər eylə, səfər eylə. Duracaq yer deyil, can səfər eylə, səfər eylə, səfər eylə, səfər eylə, səfər eylə. Ay, gəlir sən öl. Can vermə qəmi, eşqə kimi eşq afəti candır. Eşq afəti can olduğu. Nə olur vay cama? Vergilər istəyəndə qan ağlayırsın. Səs səsə verib siz indi. Şadlıq edirsin. Oxuyursunuz. Mölə. Ay, mölə. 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 Abone yazıyorum. Mölə. Qazi ağa. Deyirlər, Əhməd gəlir. Kim gəlir? Yer Əhməd. Kimdir gələ? Əhməd! Yerlə Əhmədin mahnısını oxuyurdum. Yer Əhməd sənin atandır, dayındır. Görə Yer Əhməd gəlib, bunun borçlarını ödəyəcək. Qazı çoxa! Hələ deyirlər, Əhməd özü ilə çoxlu pul
Dur gel. Dur. Belə boş sözlərə inandığımız üçün bax bu günə qalmışıq. Abala, bu ne sözdü cemaatin arasında yayırsan, he? Seni 20 zopa vurduraram, yerinden terpelebilmezsen. Darlandı oğlu. He, he kadana. Böyle. Böyle. Fatih. Fatih. Ağcarva. Çöp pemşarı. Hamınızı divana vereceğim. Eşek kaldı şoka. Hele gelirler Ahmet pulunu eşeğe eşmekle. Kaldı şoka. Kaldı şoka. Eşeğe yok. Eşeğe yok. Deveye. Abi. İndi seni eşeğe yüklederim ha. İkimi zopa vurarak yerinden durabilmezsen. Yok bir. Katı. Kazı çoka, ben neyliyim ya? Ben eşitliğimi deyirəm de. Hele deyirler, atası da Şah Abbas'ın hanendesi deyir. He? He, daha. İki güne gel. Sen dediğin olmasa, seni sopa altında öldüreceğim. Razısan. Razısan. Razıyam. Razıyam. He? Çekilədi ya. Ay birdən zalim oğlu gələr. Razı köxa. Hə. Hələ deyirlər ki. Hə. Əhməd dinini, dönümünü dəyişir. Yəni geyimini. Hə. Bax bax beləcə nə çuxasız. Hə. Bax bax beləcə nə bax çömən yıxıldı. Başı da açıq. Nə deyim vallah quşquşlar olsun. Ay kız, beş al var. Sen de gel dayana. Ay arva. Biz sen niye dillenmirsen? Ne bileyim valla. Ben de eşitmişim. Oturup gözleyirim neçe gündür. Gözle, gözle. Gazi çoka. He. Deyirəm, sən bizim hamımızdan ağıllı olasın. Deyirəm, bu dərviş ara, pul ara. Hardandı onda bu qədər eşşək yükü pulu? Mən də bunu deyirəm də. Özü də deyirlər, oxur burada. Deyirlər o Aladağda görən onu. Mənə də dedilər Qaradağdan gəlir. Mən mətəl qalmışam. Bir eşşək yükü pul. Aşağıma boğmuyun. Her deyilən sözlərə inanmayın. Onun nəslini siz məndən yaxşı tanıyırsınız ki. Boş yer olan yer nəsli demirlər. Baxın, bu qəbir sandıqda onlardan birinin qəbiri var. Belə deyirsiniz. Onlar elə yollarda ölüb qalırlar. Hələ mən eşitmişəm ki, özüylə bəylik də gətirir. Düz bu boyda kağızdır. Bilmirəm kim verir.
dedilər damğasını da qoyub. Kim? Məmdəli Şah dedilər, Şah Abbas dedilər, yoxsa İskəndəri Zülqərli dedilər. Bəylik sənə asan gəlməsin oğlan. Bəylik, bircə kağızla möhürlə deyil. Bəyliyin bir çox şərtləri var. Birinci odur ki, şahların, paşaların huzurunda evlə biləsən. İkincisi də odur ki, onların qarşısında belə zadla danışasan. Belə qafiyə sen... qafiyə qafiyə ilə danışasan. Demək keçib dağlar aşıb gəlir gəlir yerə. Cəmaatın içində ol, gör nə danışırlar. Aa, yaxşı, yaxşı. Bura bax. İrəm. Bəlkə toyu biraz tezləşdirək, hə? Hə? Bilmək olmaz, hə? Bir görürsün, zalim oğlu gələr, hə? Hə, ola bilər. Allah gözümü doydursun, nə deyirsən? Mən nə deyirəm? Mən hazır. Nə vaxt deyirsən, mən hazır. Allah mübarək eləsin. Allah xeyir versin. Allah xeyir versin. Allah gəlir. Allah gəlir. Allah gəlir. Ahmet dul getirip
qalxılı pul versən, ona da hə deyəcək. Ay qızlar, hələ mən bir şey də işləmişəm. Deyirlər ki, bunlar atalı oğul, hərəm xanalarda... Yox, deyə bilmərəm. Yaman sığallanmışsan, ərin gəlir, amma nahaq inanırsan, heç biri gəlməyəcək. Sən elə təksən, ağlığın ucundan da tək qalacaqsan. Nə olar, mən də sənin kimi qızımı tərəziyə qoymamışam ki, kim çox pul verər, qızı ona verir. Gəlməzlər, belə canları sağ olsun. Bəlkə sənin oğluna verim qızımı, o da sənin kimi tək qala, gözləyə, qocala qapıda. Lazım deyil, sənin qızını almağa bizim pulumuz yox. Başım batmasın sənin, nə qədər gec deyil razı olmalıyım sənin. Açıq-açığına razı deyilsən sən, gecələr gecələr. Gizli, daha şirin olur. Ərim yanında yoxdur, onun adı üstündə. Sənin kimi kişiyə onun quruca adı bəsdir. Qal onda qaşına. Əri ola, dul bədbəxt. Ata. Hələrə getmək istəmirəm. Gəl ada, toy yiyəsi istəyir. Gizlin deyil ki, mən neyə bilərəm? Razılıq vermə hələ. Nədən uçursan? Alverimizi eləmişik. Sürüdən sürü verəcək, naxırdan naxır, ilxıdan ilxı, hələ nə qədər torpa ayırıb. Demirdim məni elə adama ver, xanım olum. Gəl ada. Ata, hə? Çox yaşlıdır məndən. Bəlkə gəldiyini eşidmirsən? Bəlkə ona görə geri eləyirsən, hə? Cavab ver!
Deyirəm, birdən cəmatın dediyi doğru olar. Sən nə danışırsan? Mən kişiyə söz vermişəm. Mən nağdı qoyum lisə dalca gedən deyiləm. Yaşlıdır, yaşlıdır. Nəyə yaşlıdır? Bir dənə sırtma salanda 100 nökəri hazır olur. Sənə balıq lazımdır, yoxsa başı? Qızım, öz ayağı ilə gəlir. Qardaşın bamısı qu deyəndə də ağzına pul atır, qa deyəndə də. Nə istəyirsən? Ay qızım, təzəlli ilə ərimiz böyürlər ətəyinə keçir. Bəlkə iş verdi, bəlkə vəzifə verdi, bəlkə torpaq verdi, hə? Şartlıqı o şiddi eləmək ilə. Gəlin. Bahra gəlsin! Gəlin, nə inəcək? Daş divar başına usulur. Oxuyub, oxuyub, yenə qaçıb çıxıb gedəcək də. Dörd divar arasında tək qalmaq istəyirsən. Deyirlər axı. Çoxlu. Sənin ağlın yoxdur, inanırsan. Pul bilirsən harda olur. Bu yaşa çatmışam, onun yerini hələ elini bilirəm. Belə keç. Gəl evə xırda. Nə olub, amələ? İki gündür əl çəkmir, pul istəyir. Əfə kimə deyim? Kimə deyim? Belə keç. Mənə bax, arvadı qınamadı, ha? Qulaqları eşidi, baxın. Qonşusu bir eşşək yükü pul gətirir. Ay, mən də deyirəm də, ha? Deyirəm, malım var, heyvanım var. Əşi deyir, malın da heyvanın da başına gəlsin. Ay, deyir, mənə pul lazım, ne pul ver? Əşi deyir, ver də. Belə ki, çıxar o palaz bula pullardan, denən gələr. Pul bilirsən, harada olur, bolu? Mən bilmirəm, sən bilərsən. Ya, yaxşı bilirsən. Bilirsən, bilməsən. Qızımı qazıya verməzsən. Kime verim ha? Derviş ha? Ay Sarıca kızım. Ay kızım. Ağlama gönle dire. Sarıca hacı. Sen kızıl dervişe verersen. Ne gözlerime dövsen. Verersen. Sarıca. Ay kız yiyesin özünse. Özüm biləsən. İstəyirsən qazıya ver, istəyirsən qazıya ver. Qırda, qırda, gəl evə. Nə var ə evdə? Açdıqdan eşşəyə qırır sənin evində. Mölə, bax bilmirəm. Gəl evə. Haradan alırsan, al. Mən də başqaları kimi yemək istəyirəm. Ha. Geymək istəyirəm. Bax. Kimdən əskiyəm? Cəmaat, adam yox. Pul gəzir qızını versin. Varlanmağa yol axtarır. Cəmaat, adam yox. Pul gözürüyor qızını versin. Varlanmağa yol axtarır. Bax, mənə. Sən də axtar. Toylarda oxu. Görürsə, cəmaat oxumağı ilə eşşək yükür, pul gətirir. Aşaq! Aşaq! Gel, gel, gel.
Göbrünə oxuyurum. Ev yoxdur. Könlünə deymə qoyuxsun. İki gündən sonra yumaram onun ağzını. Bunlar öyrədir onu oxudurlar, köpək uşağı. Dərinizi soyacağım sizi. Şalvarımızı çıxardı cəməkdir. Sətən dənət dələ çalvar öylə. Bir yorğanımız qalıb, onu da alacağım əlimizdən. Qazan, valla elə yaxşıdır, onsuz da havalar isti keçər. Qazı köpək. Bax, bu sənin üstünədir. Oh. Ayarma, dirətdəli oyunu. Qazı köpək valla, nə qədər istəyirəm ki, bax, biraz bax, balaca tikir. Amma olmur, axır vaxtlar nə tikirəmsə, hamısı sənin üstünə olur. Fatih! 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 Yer pulunu vermisən? Vermiyim! Yox, verməmsən. Yol pulunu vermisən. Vermisən. Əşi su pulu qalıb, örüş pulu qalıb. Ədədi ver də. Ver də. Səndən ki, yağış pulu istəmirik. Yol! Qarışın! Yol! Yol! Bu il yağış yağmadı. Alay bəy sizə su verdi. İsti elədi. Yazdı köha. Gəl yerinə. Şalvar verin. Keçən dərfə üçünü vermişdim. Qazı köka, başın haqqı əsl bəy şalvardır. Özü də düz sənin üstünədir. Ayarma, bu şalvar başqa şeydir. Əki, mən alay bəyə dedim nə deyim? Deyim ki, vergi əvəzinə şalvar yığmışam. Gələ də! Qazı köka, başın haqqı bax, əsin bəy şalvar. Hə, gel, gel, oyna. Kim qalıb daha? Möylə. Möylə yox. Möylə yox. Pəri. Pəri? Pəri! Pəri! Pəri gəlsin meydana. Pəri! Əhməd gəlir! Gələdə! Oğlum! Sən canım, öz gözünlə gördün gələndə. Gördüm, əxələ, gördüm. Hələ bir söhbət də elədin. Bunu dur! Ay oğul, doğrudan da şalvarı dizindən idi. Ay xələ, nə şalvarı? Əhməd gəlin, Əhməd! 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 Oradan gəlir, oradan. Kim gəlir gəlsin? Kim gəlir gəlsin? Vergini verməsəz, yerimizdən tərpənməyəcəksiniz. Gəldiyi yaxşıdır. Qoy gəlsin, anasının borcunu versin, anasını götürüb aparsın. Ay arva! Əşi, sənin fikrindən keçən nədir? Əhməd gəlir! Əhməd gəlir! Əhməd gəlir! Əhməd Atası qədirdən qorxmaq gəlir. Ay, cəmat!
Dəvənin yükünü çar dağa başa. Baş be. Kəsmədiyi başı pulla kəsirlər. Qılıncın kəsmədiyi başı qazı köxa. Pulla kəsirlər. Ha? Mən getdim, bəylik aldım. Ha. Atamsa xanlıq alıb gələcək. Get, yoxla. Gəl yoxla. Pullar qaz pul oxşir, təcələ. Siz bir yoxla dediniz, ben beş yoxla. Sağ əlində tutduğu pul, Rəcəb Rəyələr bənə əlində Şah Abbasın adını kəsir. Son əlindəki pul isə Qazı İbn Əbinəddin, İbn Mahmud, İbn Əhməd, İbn... Ağa başa düşdüm. Ged elə son əlindəkindən al getir. Gəl adam. Oğla, anan namaz istəymiş. Ananı götürüb gedə bilərsən. Abi. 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 Abi! Abini getirin meydana! Abi! Abini getirme! Emel!
qədərdir? Nə qədərdir borcun abi? 2 Rəbbi ənəm mən ayının ocaq pulu, cümlə əsrarın ayının ocaq pulu, təbəllüdün böhsün, məhərrəmin köksün, lıhlılılır, lıhlılır, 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 ne canım? Eyvah! Ha? Yoxşu, abanın borcunu da verirəm. Bollu. Senle ne? Para yok. Benim elçilerimden ne kadar pul istemiştin Bollu? 3 o kadar getirdim. Gel. Evet. Oya ne yedi bu karmaca? Git! Ha! Abla bak ha! Hadi bizim dervişe vermesi kızımız yoktu. Ha! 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 Gelmişsen! Kayıt ona! Öyle ne ki? Yav kuyruğunu kesip yola sal! Ha! Ha! Hele bilmeyi olmazsan o pulları pardon almışsın! Oğlum! Ha! Hem yok! Nasıl öze yakından gelersin? Abla! Ha! Ha! Qazı Çoxa. Hə. Deyirəm, səncə bu pulu hardan ala bilər? Deyirəm, bəlkə tapıb, hə? Yox. Oğurluq pula oxşamır. Yox, oğurluqdur. İşlək puldur. Hə. Rüşvətə də oxşayır. Çünki pul şümaldır. Əldən ələ keçib ona görə deyirəm. Nə bilim, vallı, nə bilim. Doğrudan, mən elə hey fikirləşirəm. Başıma bir şey girmir. Yəni bilirsin ki, köpüm, qazanmaq olar. Hə, ya bu oğurluqdır. Hə, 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 mən də onu deyirəm. Ha? Ya da rüşvətdir. Amma... Alverə də oxşuyur. Hə, oxşuyur da. Qazı Çoxa. Hə. Mən də deyirəm rüşvət olar. Bilirsən niyə? Çünki rüşvət adamı kökəldir. Həm də sakitləşdirir. Qazı Çoxa. Çünki rüşvət adamı kökəldir, həm də sakitləşdirir. Görmürdünüz nə deyirdiniz elə gülürdü. Oğurluq olsaydı qorxub çəkilərdi. Ağa buna rüşvət axı kim verir? Ona harda verir? Ələ niyəmi? Abı. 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 Getdik. Başım haqqı yaxşı oğlansan. Geç eyləş orda. Geç eylə. Hədə köçür. Hədə eyləş dəmə. Uşağın üstünə qışqırma. Abi. Sən gəl mənə. Düzünü de. Görək. Bu harda idi? Hardan gəlir? Doğrudan. Bir karvan pul getirir. Qazı Çoxa, mən deyirdim, sən inanmırdın. Hə. Deyirlər, əvvəl gedib Frəngistan... O da yavaş danış, cəmaat eşitməsin. Hə, yaxşı. Deyirlər, əvvəl gedib Frəng padişahının qızını alıb. Vay, bir. Oradan da gedib Ərəb padişahının qızını alıb. Yarada! Oradan da gedib İbn Murtuz, Əs-Sagir, Əs-Vallat və
Vallahi bizim bir adı var, onun kızını alıp. Ona da deyip ki... Ne deyip ona? Getir. He? Getir. Vallahi Qazı Köxa çok şey deyirlər. Hələ deyirlər, atası da Şah Abbasın xanəndəsidir. Ne? Şah Abbas? İndi neçə birinci tarix deyil? Qazı Köxa, vallahi dəqiq deyə bilmərəm. Amma sənin nənən rəhmətə gedəndə, mənim babam dedi ki, sənin nənən... Sən də rəhmətə gedəndə, əşə deyirəm, indi neçə minci tarixdir? Hicri tarixi ilə 120 ildən sonra 861-ci il olacaq. Milad hesab edirsə... Ələ deyən görür. Onda nə Şah Abbas, indiyə Şah Abbas qalar. Qazı Köxa, mən deyirdim, sən inanmırdın. Bu sözümə də inan. İnan ki, mən səni çox istədiyimdən deyirəm. Atası gəlsə, ayrı cür gələcək. Gəbrəcəm, ah! Qorxdum ondan. Göya dünya o dərədə idi. Ayrı cür gələcək. Nə olur? Sən hara gəlsən? Vəziyyət dəyişir. Nətə? Toyu saxlamaq lazımdır. Bizə əl verməz. Abəs qazını. Nə sən? Şahsan sən. Sən get, qazının başını qat. Hə, yaxşı. Qız da gedib, Əhməddən öyrənsin. Əhməd? Hə, işimizi bilək. Hə. Ya Əhməd, ya da qazı. Hədi, ya o, ya da bu. Hə. Razısan? Razı. Allah mübarək eləsin. Allah xeyir. Allah mübarək eləsin. Gəl bax. Abı, həp! Abı! Puldu da, nə qədər pulsuz qalmaq olar axı? Ay, başına dönüm, qorxumdan lap kişilərimin dibinə can sızıldayıram. Niyə? Qazının adamları çoxdur. Ey, ana. Ah!
be! Yox! Nə? Yox! Onda! Onda! Onda borc pulu ver! Ver günü ödəyək! Xalça sizə xalça! Qoyun sizə qoyun verəlim! Ki mənim öz istədiyim var. Sarıcan. Can. Oxay. Nə olar ay bala? İstədiyimi əlindən alan ha yoxdur. İkisini o yanda almısan. İkisini də bu yanda al. İkisi şah qızıdır. İkisi də kəndli qızı olsun. Ebəyinəklərdi kimsə. Hə də. Ay bala. Pulun ki çoxdur. Çox arvaddan niyə qorxursan axı? Ay xanım, başqa sözün var de. Onda bizə də borc ver ay Əhməd. Yerinə yaşalvar tikib verərəm. Ya da ki... Şalvarı yox, arvad sırğaları mən bir işə keçirdim. Yaxşı, Allah ömrünü abi, olsun. Nə verirsən? Sağ, sağ. Əhməd! Mənə bax, qazıya yaman kələk gəldim. Hop! Oy! Oy! Hep qadalanım mən! Aysa! He qazı kimdi bu saat sənsən, esən, odur ha! Mənə bax, sən bax bax, bu botdana olanda bilirdim ki səndən nəsə olasıdır. Bax! He qadalanım! Onda səndən qoyun alacam. Var! Damazlıq qoyunların olursan. Sağ ol, sağ ol qadın. Oy, oy. Çap bir baş ora. Başla. Hərəsinə birini ver qayıt. Başla.
özlərinə ver. Hə. Əldən elə keçəndə üstündən götürürlər. Zatdı. Alay bəy. Alay bəy. Suray bəy. Suray bəy. Apay bəy. Apay bəy. Gəray bəy. Gəray bəy. Getdim. Abi. Abi. Ala. Çıx qabağına. Abi. Get. Gel oğlum, dərviş oğlum. Məndən nə istəyirsən, hə? Düz deyir. Niyə məni dilə düşə salırsan, hə? Mən cəhənnəm. Bu cəmaatı qızışdırıb, o zadın. Məlikə Əl-Ümara, Seyid Əl-Vizara. Məlikə Əl-Ümara, Seyidi Əl-Vizarənin üzünə dur qızdırırsan, hə? Dərsini bilmirəm, harda keçiblər. Amma belə şeyin üstündə adamın şalvarını çardallar, Şalvar! Sən də şalvarı rədd elə! Dərsini soyallar, Sən elə məni tanımırsan. Alay bəyə tel gərəkdir, gərəkdir. Nəstiksən, hə? Arrət, o çıxar burdan da. Bəs ki, dedin? Maestro! Apay bəyə, apay göndərdin! Suray bəyə, say göndərdin! Şəkli çəkmişdir. Sən qalacaq, mənə pul zat verməmişsən.
Buna el verenin elini kesin. Buna dil verenin dilini kesin. Buna yol verenin yolunu kesin. Şapın kollarına adam olmama. Şapın kollarına. Ay yalan şapın. Yalan sevinize Allah yıksın. Siz ne hayasız adamlarsınız. Ayakkabısı sizi yedikti, içirtti, adam eledi. Ne tez kudurdu. Ne yedirdim içimde? Halı be. Ay sağ ol. Yarın değil. Yırtık değil. Hiç şalvarım pulum da kaybettim. Ahmet olmasaydı divanı vereceğim. Bir dakika, bir dakika. Şalvar çek. Sen az yaptın lan. Ah, düz arvatsansa, ben yaşal var diyeceğim. Ne diyeceğim ki şal var diyeceğim, yakşı diyeceğim. Day senin gibi şal var çabuk. Acım, acım, acım. Ah, kulu. Ah, kukulu. Sen niye sursan ha? Kalbim malına harım, yollara veren sen olmadın mı? Bu cürlütün danışına bakalım. Hancarsan derdin alır. Yanırım, yanırım. Özgün danışığın ne de? Sakoğlu. Sakatoğlu. Oğuz Tökündüsü. Kudurmuşsa ha? Sanılasa. Ölsün evesa. Sen düşmenden de betersen. Nasıl dinimiz bir, dilimiz birdir. Kalbimize bir gol. Buna bakın, bu şalvarın şeye bakın. Sekiz tümmeler var. Hadi gel. Bizden size taş olsun. Hakşta, taşlara sil taş olsun. Hakşta, tutun yadın elinden. Hakşta, yıkıla kardeş olsun. Hakşta, hakşta, hakşta. Thank you.
Bax, o bu qapıdan çıxsa, mən bu qocadan çıxacam. Sən! Heç narahat olma. Bizim işimizə də qarışma. Get süpür. Ay! Nə oldu ha? Qadan alaram. Odu, 20 qoyunda gətdim. Qatdım sürünüzə. Hə, qadan alın. Akşi, qoyunun pul olmağına bilirsən nə qədər var? Neynək, bala? Yerinizi əkərəm. Malınızı otararam. Hə, qadan alın. Yaxşı, get. Bax, düz əlbin üstünədir. Əsil bəy şalvar deyil, əsil bəy şalvar. Hələ birini də qanovuzdan tikəcəm. Daha mən qazızat tanımıram. Vergini də indən belə verəcəm ərbə. Bax, nəyim var, gətirib qatacam sürüsünə. Qoy dolandırsın mən. Gəmrə görmə, gəmrə görmə. Allah sizdən razı olsun. Siz olmasaydınız divanlıq olmuşdur. Biz qohumuq. Əhməd də qohumluğa bağışlasın. Bu ay borcunu düzəldənmədin. Bizi divanlıq eləməsin. İtlərə tanıtmasın. Yazıqdır, heyvandır. Sizin torpağınız var? Hə, yox, yox, var, var. Əvəzində torpaq verərsiniz. Verə, yox, verə. Sizə razılaşarıq. Onsuz da əkib becərənmirsiniz. Bizi də qapınızda işlədin də. Axı, indi sizə işçi lazımdır. Yaxşı. Razısın. Götür səhəngi. Gəl. Buna baxın da. Bundan adama olmaz da. Bunun gününə baxın. Çox elə fərli idi. Bu yandan da çıxırıb çıxdı. Gəl ki. Sarıca xanım. Ay xanım. Sarıca xanım. Ər nə deyir? Gözü üstünüzdə olsun. Bəydi. Yarı gəzib gəlib. Görək bu bədbəxt haçan sağalır. Belə dur. Sarıca xanım. Bir də eşitmişəm ki, Əhməd kəndin toxası seçilir. Yalan söz çıxmaz. Aa, bir donsuz da başqa toxan tanınır. Oğla, nə qədər odlara yanım, əllərdə qalıbdır canım. Yazıb. Hə, elə dedi. Onsuz da heç kəs heç kəsin kitabını oxumur. Onsuz da abı, heç kəs heç kəsin kitabını oxumur. Birdən molaya verdilər ki, oxu. Abı, abı, abı.
Elə bilirsən molla oxuya bilir? Bir də sorsalar kim göndər? Abı denən Sultan Səncər. Kim? Hə, nə istəyirsən de, abı de! Bilən var ki, kimin papağı kimin başındadır? Abı bilən var ki, kimin papağı kimin başındadır? Nə istəyirsən de! Nə? Denən ki, hə, Gəray bəylə nərd oynuyordu? Nərd oynuyordu? Ay, sağ ol! Suray bəylə denən dənizə getmişdi. Həm də çimirdi. Vah, ay, sağ ol! Suray bəylə də denən yemək yiyirdi. Yemək yiyirdi! Nə istəyirsən de. Hansı düz çıxacaq? Get! Gedim! Get! Gedim! Get! Get! Kimi? Evimizi başımıza uçurdu ciyem sizi. Əhməd! Qazı gəlir. Kim? Qazı. Niyə gəlir? Normal eləyiciyə. Qazı gəlir. Gəlir. Əndər dağası gəlir. Əhməd! Ha! Mən gediriyordum. Mən sizə göstərərəm, kətdə kimdir qazı? Mən sizə göstərərəm, kəndə təzə qazı gəlir. Mən sizin bu... Sən məni yaşamağa qoymursan, oğla. Gəldim ki... Belə də ki, oğlan özünsən. Danışığına fikir ver. Qazı. Mən pislik eləmək istəmirəm. Yoxsa əmir eləyərəm, səni daş qalaq eləyərlər. Qazı çoxa. He. İndi, hə. Bu dəqiqə, hə. Bu xalq, hə. Hamısı mənimdir. Əhməd, düzdür. Hayır, yerim atarlar səni pəncərədən bayıra. Ha vaxtdan? Bu xalq sənin oldu, hə? Ha vaxtdan bu xalq sənin oldu. Bir iki yoluğa borç pul verməklə xalqı almaq olmaz. Bir iki yoluğa borç pul verməklə xalqı almaq olmaz. Mən sənin paxırının üstünü açacağım. Mən sənin yalanlarının üstünü... Yalan! Sən de! Ayqız dayan! Karışma bir deydi. Ne olar qazı çoxa? Eybi yox. Sən də pəncərədən başını çıxar. Çıxar. Mən də bu pəncərədən başını çıxar. İkimiz də çağıraq bu xalqı. Görüm kimin sözünə qulaq asacaq bu xalq. Sən bu xalqı aldadırsan. Onsuz da atoğun izinə düşmüşəm. Töpəcəyəm sənin atoğu. Şah basın. Eydad, ay. Xanəndəsidir. Ay, ölmüşdü xan kişi. İndiyə şah bas qalar. Ay, cəma! Heç bilirsiniz. İndi şahımız kimdir? Kimdir? İndi şahımız... Məmməd Əli Şahdır. Vay atoğlu! Ona məktub yazmışam. Yazmışam ki, yer oğlu Əhməd səni tanımaq istəmir, ha? Amma kətdə çox olmaq istəyir. Yəsin, yə. Ala! Səni qapımda mehtər eləyəcəm, qazı. Atlarıma baxan eləyəcəm, qazı. Səni. Əhməd! Can! Gəlin!
beləcə əl tazirdim. İbn Türki. Ya. Bəylikdən dərs deyəcək. Abiyə tapşırmışdım o gətirib. Abi. Son vaxtlar bəy olmaq istəyən o qədər çoxalıbdır ki, başımı qaşımağa macal tapmıram. Nəysə. Keçəyim mətləbə. Bəyliyin əsas şərtləri necə görünməkdir? Yəni uzaqdan. Gərək eləcəsən ki, desinlər ki, bəy gəlir. Nə danışırsan? Əlbəttə. Və bəyliyin əsas üç şərti vardır. Bunlardan birincisi, gərək üç cür vəziyyətdə olasan. Birinci vəziyyət. Hop. Hop. Aley. Hop. Hop. Və bəyliyin əsas şərtlərindən biri də odur ki, gərək üzündə üç cür ifadə olsun. Birinci ifadə. İkinci ifadə. Üçüncü ifadə. Və bəyliyin əsas şərtlərindən biri də odur ki, üç cür səsi yenə ola. Və birinci səs. Sən nə desən? İçində səs. Mən nə desəm? Razısan. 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 Və ən sonuncusu. Gələk qalqıya ilə danışasam. Qalqıya. Qalqıya. Və? Alay bəy. Alay bəyə pay məndə. Bravo, bravo. Ədən Suray bəy. Suray bəyə say məndə. Səndən bəy alacaq. Alacaq, alacaq, alacaq. Qıraq odur. Mən? Hə. Niyə? Amma sənin qışqırmağın mənim heç xoşuma gəlmədi. Əgər qışqırmaq istəyirsənsə, qullar qarabaşlar var. Yeah. Qoy qullar qarabaşlar qışqırsın. Bir də ki, bura gəl. Sən bəysən, sən də xanım. Siz gələk yuxarı diş baxasınız. Desinlər ki, bəy gəlir. Xanım gəlir. Xanım, bəy gəlir. Xan, deyəm. İbn Qulam. Birisi vardı, adını çəkməyəcəm. Adı bir gəlsin, iki gəlsin. Üçüncüdə də bəy oldu da. Bəs olam. Üçüncüdə. Ay, az mı? Sən kimsin? Aysın bəy. İbn Qulam. No, İbn Qulam. İbn Qulam. O mənim anamdır. Anam. Anam. O anamızdır. Vay! Ay, arvad. Ay, arvad, sən yaman gündəsən ki. İbn Qulam. Sən bəy anasın. Gərək. Tox gör sənə sən. O, ac deyil. Ha. Onun görünüşü. Aa. O yalan deyil. Mən onun anası deyiləm. Anam. Ay, anam. Evləri süpürməyə gəlmişdim. Ay, anam. Mənim evim... O deyil, aşağıda. Mən bu evin qulluqçusuyam. Biz bu evin qulluqçusuyuq. Biz bu evin qulluqçusuyuq. Dünya duracaq yer deyil. Ey can, səfər eylə. Aldanma anın feylinə. Andan həzər eylə. Mayəndə deyil dövləti, ey xacə cəhanın. Əsbabinə aldanma, gəl anlan.
güzar eylə. Gəl aşıq isən, sidq ilə şol dilbər üçün gəl. Canla cəhan ortaya qoy, tərki sər eylə. Düşdü saçının zülmətinə könlüm ilahi. Şol hali pərişanə, bu şami səhər eylə. Çün xətm oldu bugün dövr məlahət. Ey fitnələrin xatəmi, şəhbül qədər eylə. Gər bu Hüseyin İmran kimi şol, narə sataşdı. Gər tabişini göstər, şəhri səhər eylə. Dünya evinin səltənəti 5 gün imiş üçün bir zəbər eylə. Şol pistədəhanın xəbərin bildi Nəsimi, şirinlərə şol tünki şəkərdən xəbər eylə. Dünya duracaq yer deyil, ey can səfər eylə. Aldanma anın feylinə, andan həzər eylə. Dünya duracaq yer deyil, ey can səfər eylə.